Benim yoluma bak, ezelden haktı. Hakkı güçsüz bilin, gülmek günahtı. Gelecek cezanı çekmeyin vakti. Hesabı ahırda kesen milletem. Düzme kabağıma çopur taşları. Seslesen şehidin var Azerbaycan, vətən sağ olsun deyən, igidin var Azerbaycan. Bu torpağa qan tökmüşük, şehid verib diz çökmüşük. Sanmasınlar biz ölmüşük, igidin var Azerbaycan. Düşmən bizə oyun qurdu, viran etdi gözəl yurdu. Unutdular o bozdurdu, igidin var Azerbaycan, şehidin var Azerbaycan. Vətən müharibəsində biz qələbə qazandıq. Bugün anım günüdür, qəhrəmanları andıq. Tarix yazdı iqidlər, hamısı əzizimizdir. 44 günlük müharibə şanlı tariximizdir. Dəmir yumruq düşmənin mənfur başını əzdi. Düşmənlər Qarabağda daim qala bilməzdi. İndi azad Qarabağ günbəgün abadlaşır. Mənim qədim torpağım sənə çox yaraşır. Doğa suyundan əl daha gəlməz söz. Necə deyəsən ki, oğlum şəhiddir. Hər şeyə sözmüşsən, sən buna da dur. Necə deyəsən ki, oğlum şəhiddir. Qardaşım bu gecə yurtuma gəlir. Deyən bir bacıya ver xəbəri. Biz qardaşımın naşitəli vətən torpağına biləndən bəri. Siz iş barmağını çizə təqilir. Vətən namazın hər də suyuna biz qələbə qazandırır. Bugün anam günlüdür. Qəhrəmanları andırır. Tarix yazdı ögütlər. Hamısı əzizimizdir. Hamısı əzizimizdir. İlk dəfə müharibə şanlı tariximizdir.